El Akif'i de bir dinleyek. Bir onda ev tapşırığına kulaq asaq. Mən bugünkü ev tapşırığımı şəhidlərimizə həsr eləmişəm. Ona görə ayaq üstə borcumuzdur. Bir şəhidimizin şəhadətə qovuşmadan öncə anasına demək istədiyi sözlər və verdiyi təsəllidən bəhs eləyir. Düşünərsən anadan Şəhid olsam məni hər gün Düşünərsən anadan Bu şəhadət şərəfimlə Öyünərsən anadan Bu şəhadət şərəfimlə Öyünərsən anadan Dönəcəm bayrağa nəşim Bükülərkən geri mən Xalqa ekranda xəbər Vaxtı gəlib çatsa həmən Desə müxbir bu gecə yetdi şəhid verdi vətən Biri oğlumdu deyərsən, sevinərsən anacan Şəhid olsam məni hər gün düşünərsən anacan Bu mübarək şərəfimlə öyünərsən anacan Bayrağımı sarılıb qəbrimə ovcumda sıxar torpağımı Bizə güldürməmək üçün sən o düşmən yağımı Hamıdan sən daha məğrur görünərsən anacan Şəhid olsam məni hər gün düşünərsən anacan Bu mübarək şərəfimlə öyünərsən anacan Şəhidin qanını məhşərdə hədər Nə qədər damla düşüb izzətə qalxar o qədər Şəhidə ali mələklər yığılıb səcdə edər Bu qürur ilə, vüqar ilə dinərsən anacan Şəhid olsam məni hər gün düşünərsən anacan Bu mübarək şərəfimlə öyünərsən anacan Asaran ali mələklər mənə cənnətdə qucaq Eliyərlər məni dərgahda eşqi ilə qonaq O günah gündü gələrkən məzarım üstünə ah Saçının rənginə bənzər geyinərsən anacan Şəhid olsam məni hər gün düşünərsən anacan Bu mübarək şərəfimlə öyünərsən anacan Əhsən, Əl Akif.